Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosial şəbəkələrdə müzakirələr zamanı noyabr ayından etibarən Azərbaycanda bütün orta məktəblərin bağlanacağı və yenidən distant təhsilə keçəcəyi iddia olunur. Baku Vez xəbər verir ki, Təhsil Nazirinin müşaviri Rüstəm Ağayev Xəzər TV-də yayımlanan təsir dairəsi verilişində bu iddiaların həqiqəti nə dərəcədə əks etdirməsinə münasibət bildirib rəsmi onu deyə bilərəm ki, bugün üçün belə bir qərar yoxdur. Hər şey yoluxma ilə bağlı rəqəmlərdən asılı olacaq. Ümumi Dünya Səhiyyə Təşkilatının tövsiyəsi ondan ibarətdir ki, təhsil müəssisələri sonda bağlanmalıdır.